kimlərlə müharibə aparıb? Döyüşə girib, mübarizə aparıb. Buyur. Aha, Əhəmənilərin. İndi burada dayan. Əhəmənilərlə mübarizə aparmasına görə kimdən oxşarlıq götürəcək? Misir. Başqa kim idi? Çin. Çin Əhəmənilərlə müharibə aparıb. Baxın, Hindistan. Hindistan. Təqdimlə ki, maşallah olsun. Deməli, baxın. Misirdir, Hindistandır. Kimlə müharibə aparmış olmur? Əhəmənilərlə müharibə aparıb. Baxın. İskəndər görüş eləmişdi. Aha, Makedoniya ilə müharibə aparan deyəndə kimi nəzərdə tutuyoruz? Misir, başqa kimi? Hindistan. Aha. Başqa da var idi mi? Makedoniya ilə müharibə aparan. Hələ ki keçdiklərimizdən qeyd edirik. Davam et. Sonra başqa nə deyəcək? Baxın, Hindistan əgər kimlə mübarizə aparırsa, bunu birinci qeyd etməliyik ki, bilirsiniz ki, Makedoniyaya qarşı üsyan baş verir. Hələ vahid dövlət yaranmadan əvvəl. Kimin dövründə idi? Çandraguptanın dövründə idi. Bəli, azadlıq uğrunda mübarizə verir. Hətta testdə necə düşür? Testdə düşsə ki, vahid Hindistana aiddir. Variantda verirsə ki, Çandraguptanın dövründə azadlıq hərəkatı var idi. Doğrudur yoxsa yanlış? Yanlışdır.